Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Bu bizim düşqalarımızdır. 24 dənə idi, indi 11 dənə qalıb. Qəşəng xəstəlik tutdu bunları. Qızdırma tutdu bunları. Bu tutaq ağacının altına buraxdıq. Qəşəng yedilər, tutdan qızdırmaları qastı. İndi balaca özlərinə gəliblər. Balaca deyəndə ki, tam sağalıblar. İndi heç bir problemləri yoxdur. Gün orta suya girmişdi, çimirdi qaz kimi bu. Yumurta yok bu arada. Bu il çox ziyan elədim düşqadan. Mənim. Bu il çox ziyan elədik. Badam ağacımız badam gətirib. Həmişə o tərəflərdə əkirdik badam ağacı. Əkirdik ki, böyüklərin məsləhəti ilə külək tutan yerdə. Buradan əkdim bunları özüm. Şəxsən MMC-yə. Hamısı boyda olmalıydı bizim ağaclarımız. Neyse. Retro. Nostalji vaxtlar. Mən təzə gəzirdim onda. 4-5 yaşım var idi. Bu ağaclar əslində böyük ağaclar. Sonra dərman vurmuşuq, nə vurmuşuq o vaxtı. Tam vurub. Suya az. Çox qatıb dərmanın. Dozası öldürmüşdü ağacları. Bir bu heyva qalıb oradan. Bir bu heyva. Bir bu tut. Böyük tut. Burada bir dənə sənin yanında qaraçan görünür. Yanında iydə ağacı var idi. Qəşəng yekə ağacı. Şalbanın dürüyündür. Bu evin dürüyündə tut ağacının da hündür zadı var. Onun qəşəng kölgəsi olurdu. Altında bir 80-90 dənə toyuq gəzirdi, yem yiyirdi. Çox gözəl ağacıydı. Nə qədər iydə qoyurdu. Elə iydə istəyirindi ürəyim, onda iydiyə baxan yox idi. Nəysə, gedək bir böyük düşqalarımızı çəkək. Bu qazdan 2 cütdür məndə. İkisi buradadır, ikisi o tərəfdə. O gün həvəskar qrupda bir oğlan yazdı. O gün deyəndə ki, bu 10 gündür yazır. Təmizliyin də axtarır. Bunlar balad elə. Balad deyəndə ki, ana ölçüsündədir, amma hələ düşqaları dimdikləri düzəlməyib, hələ gəlməyib yerinə. O olanda lap nəhəng bir şey olur. İndi 3-4 aylıqdır bunlar, 4 ay, 5 ay belə. Bunlarla eyni yaşlı demək olar. Nəysə, sözüm onda yox. Oradan bunlara da baxın biraz. Külək olub, aləmi dağıtdı. Bu da bizim erkəyin düşqanımızdır. Buna bir atak qoyalım. Buna bir at tapmaq istəyirəm. Balinadan, akuladan zaten. Elə bir zadəkan adı. Saat 11-16 kilo, bəlkə 15 kilogram əti var. Çox belə ağır düşqan. Nəsə olanda açıb eləyəndə qapını dəyir adama, elə bir top dəyir. Tank qüvvəsi dəyir. Bəlkə tank qurmadı.
Ha, tank koydum. Tank. Zenit 52 tank. Ha, opsiyon qardaşlar. Əziz izləyicilər. Xoruzda ipə bağlamışam. Bugün daha ürəyim ağırdı. Biraz öyle atsın, gəlsin. O gizlənib oradan məni vurmaq istəyir. Sana ya da ilişib ipiyə qaçar. Neyse bu qazlar gördüm hə, bu yazıq 5 gün 10 gün yasır. Heç nə satılmır buradan. Hal-hazırda vəhşi satışın başını bıraxdım. Kimə lazım olsa gedib hardasa heyvan zadındır. Baxıb məsləhət verə bilərəm ki, ya videosun nömrənin istəsini verin. Səhifədə nömrəm var, o bir satış elədiyim vaxtlarda götürə bilərsiniz, yaza bilərsiniz ki, mənə kömək zad lazım olsa. Vaxtım olduğu qədər, başım qarışıq olmasa kömək eləyə bilərəm. Qurban necə olmalıdır, neçə metr olmalıdır, nə heyvan saxlamaq olar. Heyvanın hamısı xeyirlidir. Nəysə, bir dənə bu danışım. Kanal çəkirəm. Sarı çəkirdim, orada qaçdı girdim. Nəysə, bu oğlan 3-4 dəfə yazdı ora ki, ora gedir, ana atala. Anaları qabaqdadır. Nəysə, fırıldaqları var. Neyse belə 4 gün 5 gün bu yazdı. Qəşəng böyük video alındı ya öz aramız. 4 gün 5 gün bu yazdı ki şeydir. Təmizliyin də olsa alaram. Təmizliyin də mən də bunları satmıram. Dedim mən daha bu yazdım da satan yoxdur. Yazdım buna ki bəs şeydir. Qardaş. Qiymət çat deməmişəm ha. Bunların videosu var idi o gün 2 gün bundan qabaq çəkmişdim elə belə özüm. Qazlarım. Oy atdım ona ki bəs məndə var satıram. Satıram yox 4 dənə var məndə satmıram. İkisini sataram da sən belə görürəm çox axtarırsan. Bir dişi bir erkək. İstəsən əgər. Vallahi ehtiyacım yoxdur bunları mənə satmam. Nə də satılası heyvan deyil, nə də satmıram, nə də Allah eləməsin. İndi ehtiyac olsa sataram. Bəlkə də, nə bilim. Alıb da heyvan. Satışdan iğrəndim qardaş, satmaqdan iğrəndim. Almaqdan da iğrəndim, satmaqdan da iğrəndim. Belə bir vəziyyətdəyim. Dünən yas rənginidir. Beynimə girdi ki, Allah'ım, yığım hamısını satın. Nə ki tərpənən var bu həyatda. Mən təsərrüfatına adam buna var, bəbir buna var. Bu oturacaq indi o daşın üstündə, mənə gözləyəcək. Elə bir içərdi. Xəstə deyil, xəstə. Nəysə. Sonra gördüm bu ördəklərin səsi. Bir necə ruhumu dincəldi. Yalansa mənim ruhum dincəlirsə. Bı. Bunların qəncinə var. Bunlar bir qaçır. Bunlar bir sevinir bu həyata bıraxanda bunları. Belə uşaqdılar Allah'a. Bugün bunları bıraxdım. Bu yumurtalar var ayırda. Kim istəsə pulsuz verirəm. Desəm yalan olar, zarafat edirəm. Laxdılar, xarabdılar. O gün qoymuşam vedrədə yadımdan çıxıb. Dünən də bu vaxtı. Yəni qarğalar gəlib ağacdan o çörük, taxçı, vedrə. İçrəndim də. Bir ara beynim söndü. Dünən idi, sinən gün idi. Dedim biraz satın bunların hamısın. Dedim qoyun zadalım satın. Belə.